Aramızda olmayan ve bugün de sahnede parıldayan müğənnilərimizin kino obrazları hakkında söhbət edəcəyik. Mənim çekindiğim Nəsibə xanım idi. Niye? Çünkü kadın, tabii ki ünsiyyətimiz var idi. Qorxurdum onu hirsləndirəm. Bir növ həyatı oxşarlıqlar var Dronqa'yla. Böyle bir növ, düzdür mən cilcik deyiləm yani ama... Ve mən onun rəfiqəsi olarak yanında kalıram ve bir səhnə var ki, o işten çok yorgun qayıdır. Mən isə evde artık ne bileyim, borç pişirmişəm. Seyidzadə onu təsdiq eləmişdi. Ama Əlisətlər Atakiyev hələ axtarırdı, operator. Həyat necə gözəldir, həyat necə şirindir. Görüş yeri 26 noyabr saat 17'de.